girən şəxsdən elə səs çıxdı ki, elə bir kişini bıçaqladılar. Başıma nələr gəldi, nələr. 24 saat bu klinika açıqdır. Gedin orada test elətdirin. Oradakı adi bizim klinikalar kimi deyil. Ancaq maşında test götürürlər. İnsafsızlar. İnsafsızlar. Ölün. Havalimanda da test elətdirmək üçün 12 saatdan əvvəldən gələr geyib orada oturasan. Test elətdirəsən. 12 saat sonra cavab çıxa. Məncə dahi həyat yoldaşın tez bazar yola salmaq üçün el eləyib. Özləri bilər. 30 dəqiqə sıra gözləyəndən sonra keçdim və dedilər ki, bu PDF təsdiq olunmayıb. Bu biraz mənim cahilliyimdir, amma nəysə. Wi-Fi işləmədi aşağıda. Bütün havalimanda işləyən Wi-Fi orada işləmədi. Hər kəsə salamlar. Yeni videoma xoş gəlmişsiniz. Başlıqdan da gördüyünüz kimi bu videoda COVID testlərindən, yəni PCR testlərindən və başıma gələnlərdən danışacağım. Əlavə olaraq da korona olan dostlarımı necə keçirdikləri vardı da biraz danışaram. Əslində çəkməyə 200 ayrı video mövzumda var idi, amma dedim onlar hələ ki cibdə qalsın. Deməli, bilirsiniz ki, hər hansısa ölkəyə getmək və oradan qayıtmaq üçün mütləq şəkildə PCR testi tələb olunur. Düzdür, bəzi istisnalar da var. Məsələn, Türkiyəyə getmək üçün vaksininizdən 14 gün keçibsə, vaksin pasportu ilə gedə bilirsiniz. Amma qayıdarkən yenə də mütləq şəkildə PCR testi tələb olunur. Bunun niyə olduğunu hələ də anlamamışam. Bu vaxta kimi 6 dəfə PCR test elətdirmişəm. 3-ü Bakıda, 3-ü isə xarici ölkələrdə. Bakıda etdiyim PCR testləri çox sadə olub. Sadəcə gəlib test elətdirmişəm, gəlib cavabı götürmüşəm, bitdi bu qədər. Xaricdə isə başıma nələr gəlib nələr. PCR testi də bilirsiniz ki, o burundan beynə kimi çubuq salırlar o test. Əvvəllər, məsələn, əvvəllər səhifələrdə görürdüm daha doğrusu. Çox şişirdilirdi məncə, çox ağrılıymış kimi göstərirdi. Düzdür, biraz ağrı var, amma çox az ağrıdı. Hiss edilməyəcək qədər. Hətta mənim xoşuma gəlir o axı. Necə bir psixopatamsa. Bakıda başıma gələn ən maraqlı şey isə ilk dəfə testə gələndə mənim sıranın əvvəl girən şəxsin səsi gəlirdi. İnsanların səsi gəlir, sadəcə qapını bağlayırlar. Girən şəxsdən elə səs çıxdı ki, elə bir kişini bıçaqladılar. Niyə? Mən də o səsə görə qorxdum girməmişdən əvvəl. Niyə məni qorxdum? Ondan sonra girdim, gördüm ki, ağrısız bir şeydir əslində, çox da bir şey deyil. Yəni, ilk dəfə Dubaya gələndə etdirmişdim. Bakıda buydu, elə bıçaqlanma səsi idi, başqa heç nə. Maraqda heç nə olmuyor, belə bir bu. Amma xarici ölkələrdə başıma nələr gəldim, nələr. Stresdən korona tuta bilərdim o dərəcə. Birinci başlayıram Dubaydan, çünki elə birinci orada olub. Biz deyilədik ki, uçuşdan bir gün əvvəl gedib test elətdirik, 2-3 saat ərzində cavab çıxır, gedib götürürük. Amma xarici ölkələrdə elə deyilmiş. Mən də yeni öyrənmişdim. Cahil aldım. Orada da elə bildim ki, uçuşdan bir gün əvvəl test elətdirməliyəm. Amma elə deyilmiş. Yaxşı ki, iki gün əvvəldən deyib klinikanı soruşmaq məqsədindən getdim, soruşdum ki, haradadır falan. Onda da dedilər ki, bir gün elətdirməlisiniz ki, sabaha cavab çıxsın, o biri günə də uça biləsiniz. Cavablar burada 24 saada çıxır. Oteldəki resepsiyondakı xanım idi, bəy idi, o yadımda deyil. Otelə yaxın klinikanın adresini verdi, getdim klinikaya. Klinikada bağlıymış, çünki axşam saat 9-da soruşmuşam bunu ki, sabah gedəcəm də, onsuz da, bugün elətdirmirəm ki, səyəm axı mən. Getdim, klinika bağlı. Başladı dərdlər o andan bəri. O andan dərdlər başladı. Orada da, öz ingilis dildi, ingilis dilindəki o qədər də belə dağıtmır da, özümü sudan çıxardıram o qədər. İndi buna başa salmışam, sağ olsunlar. Başqa klinika tapdılar ki, yəni bura açıqdır, 24 saat bu klinika açıqdır. Gedin orada test elətdirin. Oradakı adi bizim klinikalar kimi deyil. Ancaq maşında test götürürlər. Mən də taksi ilə getdim həmən klinikaya. Taksidən düşdüm, taksi getdi. Elə bilirəm ki, klinika içindədir. Hələ də elə bilirəm ki, klinika içində test götürürlər. Sonra orada da adam yoxdur, qaranlıq, klinikaya girişə qoymurlar, adam da yox. Deməmişkən, bu biri tərəfdə test edilirləmiş maşında. Axırda bir mühafizəçi gəldi, ondan maraqlandım, zat dedi ki, maşında edilirləmiş. Çıxmışam maşını tapmağa ki, maşında oturum test edilərsinə, yoxsa eləmirlər testi. Heç bir taksidəki saxlamır maşını. İnsafsızlar, insafsızlar, ölün.
Sonra sağ olsun mühafizəçi Pakistanlıydı. Elə Dubai'dakilerin çox elə Pakistanlı ilə Hindistanlı düzdü. Pakistanlıydı. Bir taksi də gəlibmiş. O da özünə görə test elətdirməyə. Ona dedi ki, elə bu maşına taksi kimi otur. Testi verəsinlər. Sonra rədd ol, çıx get. Oturdum bu taksinə, sağ olsun. O icazə verdi. Testimi elədilər. Bir də ki, bu vaxta kimi ən yüngül testim, ən ağrısız, ən hiss edilməyən test Dubai'daydı. Sanki heç bir şey eləmədilər. Əgər qərarı verə bilsəm, onun videosunu qoyaram bura. Və ya bura. Fərq eləməz, harasa qoyacam. Amma söz vermirəm qoymağıma, çünki biraz iğrənc videoda ola bilər. İğrənc video kimi gəlirsə sizə 15 saniyə qabaq eləyə bilərsiniz. Deməli, dedilər ki, sabah cavab çıxacaq. Uçuşdan bir gün əvvəl cavab çıxdı, bu qədər problemsizdir o. Problemsiz deyəndə ki, düzdür. Həmin gün çox stres yaşadım ki, test elətdirə bilməyə klinika yoxdur. Klinikaya gedirsən, maşını yoxdur zaten. Amma neyse ki, o da keçdi. İkinci testim ən bəlalı məncə buydu elə, Ukraynadakı idi. Orada stresdən korona tuta bilərdim o dərəcə. Orada da uçuşdan 2 gün əvvəl getdim, reception-dan maraqlandım ki, hansı klinikada elətdirə bilərəm zat. Sağ olsunlar, klinika məsləhət gördülər otelin yaxınlığında. O klinikaya gedəndə elə düz deyirəm. Gedəndə yolda bir dayı, meyvə satan dayı. Azərbaycanlıydı özü də sağ olsun. Düzdür, sağ olası bir şey eləmədi. Əksinə çətinə saldı. Getdiyim klinikana dedim ki, bu klinikada necədir, cavablar necə sadə çıxar zat. Daha dedi ki, burada hava limanında heç bir klinikanın cavabını qəbul eləmirlər. Gəri ancaq gəyib hava limanında test elətdirəsən. Hava limanında da test elətdirmək üçün 12 saatda əvvəldən gəri gəyib orada oturasan, test elətdirəsən. 12 saat sonra cavab çıxa. Və deyir ki, həyat yoldaşımda 2-3 gün bundan qabaq gedib, biz eyni el elədik. Məncə dahi həyat yoldaşın tez bazar yola salmaq üçün el eləyib, özləri bilər. Yoxsa burada elətdirdiyiniz heç bir klinikanın cavabı qəbul olunmur. Niyə? Niyə mənə bu elədin? O qədər stresə saldın. Bir də kim deyəm 12 saat əvvəldən havalimanında oturan? O 12 saat elə gedib gəzərəm, görərəm, nəsə eləyərəm. Havalimanında niyə oturum, səyəm? Sonra getdim gəzdim ki, nəyəm, axşam gedərəm havalimanına. Getdim ona kimi gəzdim, zad eləyim. Son yolda yenə də Azərbaycanlılar çıxdı qabalma. Amma onlar cavan oğlanlar idi, sağ olsunlar ki, məsləhət gördülər ki, elə şey, elə də eləyirlər düzdür, amma gedib klinikada test versəz, qəbul eləyirlər cavabı. Yəni, səhv məlumat imiş dayının verdiyi. O dayınla axirətdə görüşəcəm. Bir klinikada məsləhət gördülər ki, ged orada elətdir, uçuşa kimi cavab çıxacaq. Getdim elətdirdim sabahsı gün orada testi. O da biraz, ən baş məbəl olan elə o oldu düzdür. O dayı da məsələdir ki, bugün get havalimanında elətdir, o gün elə klinikaya gedib elətdirərdim. Sabahsı gün gedib elətdirib, o bir günə də stresə düşməzdim. Deməli, test elətdirdim. Gəldim otelə, dedilər ki, axşam saat 10-a 11-ə cavab çıxacaq. Axşam saat 10-11 hələ də cavab yoxdur. Səhər saat 12-də uçuşum var, 8-də də oteldən çıxmalıyam. Səhər saat 8 hələ də cavabım yoxdur. Cavab gəlməyib hələ də. Maili yoxlayıram. Bir saat hələ də belə bütün gün maili yoxlamışam belə eləyə ki, yenilənsin, bəlkə mesaj gələr. Saf. Səhər saat 8-də oteldən çıxmalıyam, hələ də cavabım yoxdur. Klinika nömrəsini reception-da verdim ki, zəng eləyin, deyin ki, məsələn, filan kodlu pasiyentin testinin cavabı hələ də gəlməyib də. Klinikada telefonu götürmür. Deməmiş ki, saat 9-da açılırmış. Mən də saat 9-a kimi klinikaya mail attım, Facebook-da yazdım, Instagram-da yazdım, hər yerdə yazdım. Saat 8-də oteldən çıxdım, dedim ki, yəqin havalimanına satan kimi gələr də cavab yazarlar ən azından, saat 9-da açılır klinika. Düzdür yazdılar, sağ olsunlar, sağ olmasınlar. Havalimanına satandan sonra mailə baxdım, gördüm ki, testin cavabı gəlib. Dedim yəqin ki, telefonda göstərirəm testin cavabını PDF kimi. İcazə verərlər də keçməyə. PDF-dir, yəni hər yerdə keçərlidir bu. 30 dəqiqə sıra gözləyəndən sonra keçdim və dedilər ki, bu PDF təsdiq olunmayıb. Təsdiq elətdirmək lazımdır, bunu çıxartdırmaq lazımdır. Saat 12-də də uçuş var. Saat da 11-dir. Mən də saatları səhv salmışam, çünki 1 saat fərq var Kiyevlə Bakının arasında. Deyəm ki, yəni uçuş saat 1-dəymiş. Bu biraz mənim cahilliyimdir, amma nəysə. Mən deyirəm ki, uçuşa 1 saat qalıb da tez getməliyəm. Çünki uçuşa 1 saat qalmış, qapıları açırlar ki, keçin
oturum. Dedilər ki, gedinəm aşağıda təsdiq elətdirməlisiniz testi, PDF-i. Getdim aşağıda, bütün hava limanında Wi-Fi-im tutur. Pulsuz Wi-Fi tutur. Aşağıya düşdüm ki, PDF-i göndərim xanıma. Orada təsdiq edilən. Wi-Fi tutmur. Deyib aşağıda 20 dəqiqə gözləmişəm ki, Wi-Fi-im tutsun, bu mail getsin xanıma. Orada search eləsin, təsdiq eləsin, versin. Wi-Fi işləmədi aşağıda. Bütün hava limanında işləyən Wi-Fi orada işləmədi. Sonra arxamda adamlar da var. İşləyən xanım da baxır ki, neyniyək də, neyniyək ki, sən yola salaq. Axırda dedi ki, pasportu ver, xarici pasportu. Pasportun nömrəsi ilə tapdı kodu, çıxartdı, təsdiq elədi, verdi, keçdim. Yəni, ən streslisi oydu. Belə danışanda asan gəlir, amma orada dəhşət stresliydi. Ən sonuncu isə Türkiyədə idi. O da çox adi idi. Ən rahatı Türkiyədə. Ən rahat test elətdirdiyim yer yəni Türkiyədə idi. Çünki otelin qapısına gəlirdilər, maşında test eləyib gedirdilər. Cavab da axşama çıxdı. Vlogu izləmişsiniz də bilirsiniz ki, orada xəstə idim deyə. Qorxdum ki, bəlkə cavabım pozitiv zad çıxar, amma çıxmadı. Şükür Allaha. Bu qədər. Videonun sonuna gəldi deyərdim, amma sonuna gəlmədi. Testlərinin sonuna gəldi. Demişdim ki, biraz bu korona olan dostlarım haqqında danışaram. Ətrafında olan çox insanlar isə korona keçirib, hamısında fərqli-fərqli əlamətləri var. Ən gülməlisi odur ki, bir dostum korona keçirən zaman dad bilməsini və iyi bilməsini itirdi. Gülməli olan hissə bu deyil qəti şəkildə, çünki çox pis hiss olduğunu deyir. Bir ay sonra dad bilmə və iyi bilməsi qayıtdı. Dad bilməsi və iyi bilməsi olmayan zaman nəsə yeyərkən, basit deyilmiş ki, yemə də bunu, niyə yersən, olsa dad bilmirsən, israf eləmə. Necə insafsız bacılar var. Necə insafsız bacılar var. Bir də həmin dostum, elə pişikləri də var. O pişiyin qumunu ona təmizlətdirirdilər ki, olsa iyi bilmirsən, sən təmizlə. Yazıq. Yazıq. Nəsə ki, sağaldı. Sağaldam yenə də qumu ona təmizlətdirirlər. Bir dostum isə korona olduğunu qan testi ilə antisarsdan, əgər səhv eləmirəm sadın, ondan bildi ki, korona olub. Koronanı keçirdib daha doğrusu. Yəni, hər kəsdə fərqli əlamət göstərir. İndi videonun sonuna gəldik. Videonu bəyəndinizsə, bəyənin. Yəni, bəyənin. Bəyənmədinizsə, bəyənə bilərsiniz yəni. Dislike atmaq ehtiyacı yoxdur. Kanala abunə olun, olmamışsınızsa. Amma bu videonu izləyirsinizsə, böyük ehtimal kanala abunə olmuşsunuz. Sağ olun.